Elçin, bu dünyada qatarlar gedər, hekayəm. Dünyada cürbəcür qatarlar var idi. Bakı Moskva, Bakı Novosibirsk, Xarkov Bakı, Bakı Odessa, Mahaçqala Bakı. Yay başlayan kimi təzə qatarlar gəlib gedərdi. Bakı Kislovodsk, Bakı Soçi. Qatarlar adamlarla dolu olardı. Adamlar cürbəcür olardı, cürbəcür geyinərdi. Dünyada qapqara adamlar var idi, sapsar adamlar var idi və bu adamlar da hərdən qatarlarda Əbilicilin kəndinin aşağısından ötüb keçərdi. Qatarlarda neft daşıyan vaqonlar olardı, taxta şalban daşıyan, traktorlar, yük maşınları, avtomobillər daşıyan vaqonlar olardı və Əbili gözlərini yumub bu təptəzə yağlı avtomobilləri ömründə bircə dəfə də görmədiyi Bakının küçələrində ora-bura gedən görərdi. Bütün bunlar uzaq-uzaq ölkələrdən, böyük-böyük şəhərlərdən gəlib gedirdi və həmin uzaq-uzaq ölkələrdə, uzaq-uzaq şəhərlərdə heç kim bilmirdi ki, dünyada Əbilicilin balaca kəndi var və bu balaca kənddə Əbili adında bir oğlan var ki, hər gün qatarların ardınca baxar. Qatarlarda daşıdan bütün bu yüklərin bir-birini tanımayan cürbəcür adamlar hazırlayırdı, düzəldirdi, yükləyirdi, bir-birinə göndərirdi. Əbili bunu fikirləşirdi və hərdən ona elə gəlirdi ki, gözlərinin qabağından ötüb keçən bu yük qatarları adi qatarlar deyil. Bu yük qatarları taxta şalbanla, traktorla, kombaynla bərabər adamların sirrini bir-birinə aparır, adamların ürəyindəkiləri bir-birinə yetirir. Adamların o sirrini ki, gecə yerində uzanırsan və uzaq-uzaq ölkələrdə, böyük-böyük şəhərlərdə yaşayanlar barədə fikirləşirsən. Qatarlarda təkcə adamlar getmirdi, təkcə yük daşımırdı qatarlar. Bəzən qatarlar nağıl aləmindən gəlirdi, fillə, zürafə ilə gəlirdi. Bir dəfə yayın cırhacırı idi və Əbili həmin gün doğrusu fillər gördü. Doğrusu zürafələr, açıq vaqonlardakı qəfəslərdə gedən doğrusu şirlər, pələnglər gördü. Əbili başa düşdü ki, Kiyev-Moskva qatarında Kiyevdən Bakıya sirk gedir və özü də bilmədi necə gözlərini yumdu, ötüb keçməkdə olan qatar təkərlərinin tuqqa-tuqqu altında bu zirafələri, bu filləri, şirləri, pələngləri Bakı sirkində gördü. Yekə başmaqlı, yekə saatlı, yekə burunlu təlxəklər gördü. Həmişə qatarlarda gəlib gedən rəngbərəng paltarlı uşaqların səs-küyünü eşitdi. Əbili az görmüşdü, çox oxumuşdu. Əbili bilirdi ki, fillər Hindistanda olur, Afrikada olur. Sirkdə təlxəklər olur, təlxəklərin paltarları əyinlərinə böyük olur və onlara baxanda adamı gülmək tutur. Bütün bunları bilirdi, əlinə keçən qəzetlərdə, jurnallarda, kitablarda oxumuşdu. Dərsliklərdən öyrənmişdi, amma özü heç nə görməmişdi. Burası doğru idi ki, Əbili gözlərini yumub istədiyini görürdü. Amma burası da var idi ki, və Əbili də bunu çox gözəl başa düşürdü ki, bütün bunlar doğrusu görmək deyil. Əbilicilin kəndi dəmir yoluna yarım kilometr aralıdakı dağın ətəyində idi. Bu kənd il 12 ay dumanlı çiskinli olardı və bu dumanlı çiskinin içindən gecə-gündüz qatarlar keçərdi. Gecələr bu qatarların səsi kəndin bütün evlərinə dolardı və bu qatarlardakı adamlar, bu qatarların daşıdığı avtomobillər, gedib gəldiyi böyük-böyük şəhərlər kəllayı otaqda, palazın üstündə salınmış yorğan döşəyin içində Əbilinin gözlərinin qabağına gələrdi. Səhərlər, günortalar və axşamlar isə Əbili inəklərinin axıra qatıb, qoyun quzularını kəndin çobanı ildırımı sürüsünü ötürüb, şəhər atı evlərinin dalındakı otlaqda cidarlayıb, tövləni çürüyüb, təmizləyib, məktəbə gedib və qayıdıb dərslərini hazırlayandan sonra kənddən aşağı düşürdü, dəmir yolu boyunca gedirdi, o qədər gedirdi ki, kəndləri dağın ətəyində gözdən itirdi və bu yerlərdə hər addım başı bitən bir alça ağacının altındakı yoncalıqda oturub gəlib keçən qatarlara baxırdı. Əbilinin gözləri elə öyrənmişdi ki, bircə dəqiqənin içində gəlib keçən qatarın üstündəki yazını oxuyurdu. Vaqondakı adamları görürdü, bu adamların görünüşü, geyimi yadından çıxmırdı. Uşaqlıq vaxtları o vaxtlar ki, ayağı yalın, başı açıq atılıb düşürdü və dünyanın işləri vecinə deyildi. Birinci növbədə yaşıdlarının əcaib qəraib şalvarları, köynəkləri yadında qalırdı. Əbili bu uşaqları qırmızı rəngin, yaşıl rəngin, çəhrayı rəngin içində görürdü və bu uşaqlar başqa bir aləmin, nağıllı, sehirli bir aləmin uşaqları kimi ondan çox-çox uzaqlarda idi.
Günlərin bir günündə Əbili başa düşdü ki, həmin nağıllı, sehirli, uzaq aləmin uşaqları da kəndlərinin uşaqları kimidir. Cığalı var, düzü var, kolxoz sədri Cəbrayıl kişinin oğlu Rəhim kimi ərköyünü var, Salatın arvadın nəvəsi yetim Səfdər kimi iş bacaranı var. O gün qatarlardan biri Bakı-Rostov qatarı birdən-birə Əbiligilin kəndlərinin qabağında dayandı. Düz 4 saat dayandı. Dedilər, irəlidə yol xarab olub. Həmin 4 saatda Əbiligilin kəndində yumurta toyuq qalmadı, yağ pendir qalmadı, ağaçlarda alça ərik qalmadı, kimin əlinə nə keçirdisə gətirib qatardakılara satmaq istəyirdi. Kəndin adamları alverlə məşğul idi, təkcə Əbildən başqa. Əbili bir küncdə dayanıb, gendən-genə dağın aşağısına düzənlikdə oynayan uşaqlara baxırdı. Qatardan düşmüş uşaqlar hərdən lap onun burnunun qabağından ötüb qaçırdı və Əbili bu tərləmiş, sifəti qızarmış uşaqlardan gələn qoxunu hiss edirdi. Bu qoxu biraz kəndlərindəki dəllək qafarın dəlləkxanasından gələn iyə oxşayırdı. Biraz atası ildə ayda bir dəfə Bakıya gedib qaydanda gətirdiyi peçenye, pryanik, kağıza bükülü konfet iyinə oxşayırdı. Amma Əbili belə fikirləşirdi ki, bu qoxu tamam kəmal dəlləkxana iyi, yaxud peçenye, pryanik iyi deyil. Bu qoxu böyük-böyük şəhərlərdəki uşaqların qoxusudur. Əbili burasını da lap yəqin etdi ki, bu saat burnunun qabağından ötsələr də bu uşaqlar ondan çox-çox uzaqdadır. Elə uzaqdadır ki, həmin uzaqlığa gecə-gündüz, yay-qış, dumanda, çiskində, qarda, boranda, yayın cırhacırında qatarlarla gedəsən gərək. Birdən-birə çəhrayı ayaqqabılı, çəhrayı corablı, çəhrayı paltolu, çəhrayı yanaqlı, çəhrayı papaqlı bir qız Əbilinin qabağında dayandı. Təəccüblə Əbilinin ayağındakı qaloşa baxdı. Yun corablarına baxdı. Bumazı şalvarına baxdı. Pencəyini cibinə yığdığı göy almalara baxdı. Başına qoyduğu atasının köhnə papağına baxdı və soruşdu. Sənin adın nədir? Ömründə heç vaxt Əbilinin beləcə ürəyi düşməmişdi. Ömründə heç vaxt Əbili beləcə özünü itirməmişdi. Əbili heç özü də bilmədi ki, necə dedi. Əbili, çəhrayı qız lap heyrətlə soruşdu. Nə? Əbili dedi. Əbili, çəhrayı qız biraz da dayanıb heyrətlə ona baxdı. Sonra tələsik qaçdı. Elə qaçdı, elə bil bu saat Əbili hop eləyib onu udacaqdı. Əbili incimədi. Elə bilirdi ki, elə belə də olmalıdır. Çəhrayı qız çəhrayı idi. Əbili palçıqlı peyinli. Çəhrayı qız nə biləydi ki, Əbilinin əsl adı Əbilfətdir və atası, anası ona görə onu Əbili deyir ki, onu çox istəyir. Əbili bundan incimədi, Əbili başqa şeydən incidi. Çəhrayı qız xeyli araldan Əbilini yaşıl, sarı, qırmızı qızları göstərib güldü və yaşıl, sarı, qırmızı qızlar da Əbiliyə baxıb güldülər. Aydın məsələ idi ki, qızlar Əbilinin təhər töhürünə gülürdülər. Amma Əbili bundan da incimədi. Çünki böyüdükcə ona belə məlum olurdu ki, uzaq-uzaq ellərdəki böyük-böyük şəhərlər və bu şəhərlərdə yaşayan yaşıl, sarı, qırmızı, çəhrayı uşaqlar adicə uzaqlıqda deyil. Yəni, bu uzaqlıq başqa uzaqlıqdır. Bu uzaqlıq, bu məsafə Əbilinin gözünü açıb bax bu dağı görməsindədir. Səhərlər inəyin axıra qatmasındadır. Axşamlar qoyun quzunu ildırımı sürüsündən ayırıb evə gətirməsindədir. Səhər-axşam qatarların dalınca baxmasındadır və bu qatarlardakı avtomobillərin, bu qatarlardakı fillərin, pələnglərin, bu qatarlardakı uşaqların gecələr onun yuxusuna girməsindədir. Bundan incimədi, Əbili başqa şeydən incidi. Çəhrayı qız təbaşir parçası ilə hamar qayanın üstündə xətlər çəkdi, ora-bura baxıb elə bil nəsə axtardı, tapmadı. Çəhrayı paltosunun cibindən yaslı bir şey çıxarıb, ayağının altına atdı və bir ayağını qaldırıb, o biri ayağı ilə həmin yaslı şeyi itələyə-itələyə xətlərin üstündən cırcırama kimi hoppanmağa başladı. Biraz keçəndən sonra qatardakı atalar, analar uşaqları çağırdı. Çəhrayı qız da əyilib ayağı ilə oynatdığı yaslı şeyi yerdən qaldırdı, biraz orasına burasına baxdı, sonra təzədən yerə tullayıb qatara qaçdı. Biraz da keçəndən sonra qatar tərpəndi. Lap sonra isə bu yerlərin həmişəki sakitliyi ətrafa çöktü. Kəndin cəmaatı sata bildiyini satıb, sata bilmədiyini təzədən geri apardı və Əbili də həmişəki bu sakitlik içində əllərini bumazə şalvarının ciblərinə soxub
Var gəl idi də bayaq Çəhrayı qızın xətt çəkib oynadığı yerə gəldi. Çəhrayı qızın hoppana ayağı ilə sürüşdürdüyü yastı şey eləcə xətlərin üstündə atılıb qalmışdı. Əbili əlləri cibində bir müddət bu yastı şeyə baxdı. Sonra birdən-birə ürəyinə bir qüssə, bir kədər gəldi. Sonra da əyilib həmin yastı şeyi yerdən götürdü. Bu yastı şeyin büküldüyü, toza torpağa batmış kağızı yavaş-yavaş cırdı. Yay günlər rayon mərkəzindən Əbiligilin kəndinin yuxarısına lafet mağaza gələrdi. 3-4 gün arxın qırağındakı böyük söyüd ağacın altında dayanardı. Sürücü, satıcı İmaş kəndin cəmaatına çit, bumajı, dəsmal, adyal, stəkan, boşqa, pi və gizlincə araq, publik mampası şokolad satardı. Şokoladlar qızılı kağıza bükülərdi, üstdən də başqa bir kağıza bükülərdi və bu kağızda tülkü şəkli ya qarğa şəkli ya xoruz şəkli olardı. Əbiligil ata-anasını yola gətirib şokolad alandan sonra ustufca kağızlar açardı, bir xeyli kağızların ora-burasına baxardı. Axşam hamarlayıb evdəki kitabların arasında saxlamaq üçün qoynunda ya başındakı papağın içində gizlədib keyflə şokoladdan yavaş-yavaş dişdən vurardı. Bu balaca bayram olardı, şokolad bayramı. İndi həmin şokoladın bir irisi, elə irisi ki, İmaşın lafetində yox, uzaq-uzaq ellərdəki böyük-böyük şəhərlərdə satırdılar onu, Əbilinin əlində idi. Və bu həmin yastı şey idi ki, bayaq Çəhrayı qız ayağı ilə sürütləyə-sürütləyə xətlərin üstündən hoppanırdı. Bax bu yerdə Əbil incidir, Çəhrayı qızdan incidir. Özü də yaman incidir, çünki Əbili belə Əbil idi. Necə olurdu ki, yay vaxtı İmaşın lafeti gələndə Əbiligil ondan aldıkları balaca şokoladı yavaş-yavaş yeyirdilər ki, gec qurtarsın. Amma Çəhrayı qız bu irilikdə şokoladı ayağı altına atıb, daş parçası kimi oynatmağa qıyırdı. Əbili çox fikirləşdi ki, bu iri şokoladı nə eləsin? İstədi aparıb yetim səfdərə versin, amma ürəyinə pis gəldi. Pis gəldi ki, niyə Çəhrayı qızın ayaq altına atdığını səfdər yeməlidir. Və bu zaman Əbili kəşf elədi ki, onların kəndindəki yetim səfdər heç də uzaq-uzaq ellərdəki böyük-böyük şəhərlərdə yaşayan rəng-bərəng uşaqlardan əskik oğlan deyil. Sonra şokoladı elə oradaca bir daşın üstünə qoydu ki, quşlara yem olsun və sidq ürəkdən arzuladı ki, yay tez gələydi, İmaş lafetini arxın qırağındakı söyüdün altına çəkəydi, o da İmaşdan şokolad alıb yeyəydi. Çəhrayı qızın bu şokolad məsələsindən 2-3 il sonra o zamanlar ki, Əbili imtahanlarının hamısını 5-ə verib 8-ci sinifə keçmişdi, qəribə bir əhvalat baş verdi. Payızın son günləri idi və həmin günlər Əbiligilin kəndində çizginin, sazağın fironluq elədiyi günlər idi. O payız səhəri Əbili yuxudan oyanıb çallayı otaqdakı pəncərədən qarşı dağın boz ətəyinə baxdı. Saralıb solmuş böyürtkən kollarına, çılpaq ərik ağaçlarına, alçalara baxdı və birdən-birə bu çizkin, sazaq, bu bozluq, solğunluq ürəyinə bir qəriblik gətirdi. Elə bil ki, illər boyu qürbət ellərdə yaşayırdı. Ürəyindəki bu qəribliklə həyətə düşdü, tövləyə girib həvəssiz atı qaşovladı, sonra kəhərin çılpaq belinə atılıb, kəndin yuxarısındakı arıqda sulamağa apardı. Arxın qırağında atın belindən həmişəki bu dağlara baxdı, daha sobaları tüstülənən balaca kəndlərinə baxdı, boynunu uzadıb su dümləyən altındakı atın qara yalına baxdı. Sonra başını qaldırıb gözlərini çizkindən qırpa-qırpa bomboz göyə baxdı və birdən-birə ürəyinə bir yaz həsrəti çökdü. Birinci dəfə idi ki, Əbilinin ürəyinə yaz həsrəti çökürdü. Elə bir yaz ki, bu dağların adamsızlığı ürəyini sıxmasın. Bu kəndin balacılığı ürəyini qısmasın. Sonra Əbili qulaqlarını şəklədi və başa düşdü ki, uzaqdan qatar gəlir. Ayaqları ilə atı dəhmərləyib üzü aşağı çapdı. Əbili dəmir yoluna gəlib çatanda qatarın axırıncı vaqonları sürətlə ötüb getdi və birazdan tamam görünməz oldu. Əbili atın çılpaq belində oturub bir müddət keçib getmiş qatarın ardınca baxdı. Və birdən-birə ona məlum oldu ki, bu çiskinli, sazaqlı payız səhəri həmin qatar Əbilinin ürəyini də özü ilə apardı, böyük şəhərə apardı. Əbili bunu başa düşdü və atın belindən yerə atılıb, suçlu adamlar kimi dağın döşündə sobaları tüstülənən kəndlərinə baxdı.
Dağın döşündəki balaca kənd Əbilinin qatarla çıxıb gedən ürəyindən xəbərsiz idi və bu boz payız səhəri heç nə olmayıbmış kimi sobalarını tüstülədirdi. Əbili əlini kəhər atın yancağına sürtüb, belə-belə işlər, dedi. Bu əhvalatdan 1-2 ildə gəlib keçdi və bir yay günü Əbili dəmir yolunun kənarındakı otluqda uzanıb dünyanın işləri barədə fikirləşirdi. Fikirləşirdi ki, bu dünyada gedən təkcə qatarlar deyil, illər də qatarlar kimidir, gəlir, gedir, görünməz olur. Əbili dünyanın bu işləri barədə fikirləşirdi ki, uzaqdan bir qatar göründü və Əbilinin yanından ötüb keçəndə vaqonlardan birindəki bir qız pəncərədən xeyli zirzibil atdı, boş butulka, kağız, yumurta qabığı, pomidor artığı və bir də bunlara biçilmiş kitab vərəqləri. Kitab vərəqləri havada yellənə Əbilidən 5-6 metr aralıya düşdü və qatar gözdən itib gedəndən sonra Əbili ayağa qalxıb vərəqləri yerdən qaldırdı. Üstündə stəkan yerləri olan aralarına pomidor suyu tökülmüş bu vərəqlərdən birinin üstündə yazılmışdı. S.Yesenin. Əbili əzik-üzük vərəqləri düzəldib əvvəlindən açdı. Ağ səhifəsində göy mürəkkəblə yazılmışdı. Я не Пушкин, не Крылов, не могу писать стихов, но пишу тебе 3 слова, живи, учись и будь здорова. Večno tvой Rufat. Əbili məktəblə rus dili keçirdi və o biri dərslər kimi rus dilindən də 5 alırdı. Əbili başa düşdü ki, bu kitabı Rüfət adında bir oğlan bir qıza bağışlayıb və həmin Rüfət həmin qıza aşiq olub. Əbili başını qaldırıb bayaqçı qatarın ardınca baxdı və fikirləşdi ki, Rüfət heç ağılına gətirməzdi ki, üstünü şeirlə yazıb qıza bağışladığı bu kitabın vərəqləri bir vaxt Əbili adında bir oğlanda olacaq. Əbili bunu fikirləşdi və ürpəşdi. Ürpəşdi ki, niyə bir adamın üstünə şeir yazıb başqa bir adama bağışladığı bir kitabın vərəqləri cırılıb günlərin bir günündə yumurta qabığı və pomidor artığı ilə bir yerdə vaqonun pəncərəsindən atılmalıdır. Əbili bir neçə il bundan əvvəlki Çəhrayı qızı yadına saldı və burasını da başa düşdü ki, bu kitabın vərəqlərini Çəhrayı qız cırıb vaqonun pəncərəsindən beləcə atdı. Vacib deyildi ki, bu qız həmin Çəhrayı qızın elə özü olsun. Bu qız həmin Çəhrayı qızın özü deyildi, başqa Çəhrayı qızı idi. Əbili böyümüşdü və daha bilirdi ki, bu dünyada Çəhrayı qızlar çoxdur. Çəhrayı oğlanlar da vardı bu dünyada. 2-ci səhifədə sarışın bir kəndçi balasının şəkli var idi. Bu kəndçi balası Əbiligilin düzənlikləri kimi bir düzənlikdə dayanıb ağzında da sümbül çöpü çeynəyirdi. Şəklin altında yazılmışdı. S.Yesenin. Əbili keçdiyi dərslərdən bilirdi ki, Yesenin böyük şairdir, yaxşı şeirlər yazıb, amma Əbili bilmirdi ki, Yesenin həm böyük şairdir, yaxşı şeirlər yazıb, həm də bir kəndçi balası olub. Bir kəndçi balası Əbili kimi. İllər keçdi. Əbili məktəbi qurtardı və yenə də bir yay günü kolxozun qaz 51-nə minib Bakıya gəldi. Universitetə qəbul imtahanları verdi. Hamısına 5 aldı və belə məlum oldu ki, onu 2 nəfər başqa əlaçı ilə bərabər təhsil almaq üçün Moskva Universitetinə göndərirlər. Əbili bütün ömründə 1-ci dəfə qatara mindi. Bakı-Moskva qatarına. Qatar çox getdi, az getdi, dərə-təpə düz getdi. Axırda gəlib Əbiligilin kəndinin yanından ötüb keçdi. Əbili vaqonun pəncərəsi önündə dayanıb hər addımına bələd olduğu, hər kolunu, kösünü tanıdığı bu yerlərə. Qarşı dağın ətəyindəki ağaclıqlar arasından kirəmitli taxtapuşları qızaran kəndlərinə baxa-baxa heç özü də bilmədi birdən-birə necə kəşf elədi ki, bir neçə il bundan əvvəlki qatar onun ürəyini heç hara aparmayıbmış. Kəşf elədi ki, əslində o indi ürəyini bu balaca kənddə qoyub gedir. Bu dağların arasında, bu dəmir yolunun kənarında, bu yerlərin çiskinində, çənində qoyub gedir və bütün ömrü boyu bu yerlər onun yuxusuna girəcək, onunla olacaq. Əbili bu dəfə lap doğrusunu başa düşdü ki, bundan sonra bütün ömrü boyu nə edəcəksə bu yerlərin, bu balaca kəndin sayəsində edəcək. Başa düşdü ki, bütün ömrü boyu bu yerlərə, bu balaca kəndə borclu olacaq və heç vaxt həmin borcundan çıxa bilməyəcək. Ən xoş vaxtlarında da, ən ləzzətli çağlarında da hərdən bu borcluluq onu sıxacaq. Çünki dünyada çox şey qatarlar kimidir. Gedir.